Gərgin məşqlər davam etməkdədir. Arda arası kəsilməyən məşqləri əməkdaşlarımız çəkib sizə təqdim etməkdə davam edirlər. Təbii ki, iştirakçılar da bu məşqləri etməklə yanaşı, həm də həyəcanlı dəqiqələri yaşamaqdadırlar. Ev sahibliyi edən Bakının həyəcanı qədər, Eurovision iştirakçılarının məşq proseslərini izləyənlərin və pərəstiş edənlərin həyəcanı da artmaqdadır. Bütün bunlarla yanaşı onu da qeyd edək ki, digər ölkələrdən fərqli olaraq İrlandiya ölkəsini təmsil edən qardaşlar öz qeyri-adi performansları ilə zalda olan insanları həm güldürdülər, həm də təəccübləndirməyi bacardılar. Əməkdaşımız isə öz növbəsində Avropada 1500-dən çox mətbuat nümayəndəsinin gəldiyini və onların burada yaradılan şəraitdən razı olduqlarını qeyd etdi. O, öz növbəsində Avropanın mətbuat nümayəndələrindən müsahibə aldı. İki il Eurovision mahnı müsabiqəsinin keçirildiyi möhtəşəm Crystal Hall'da Azərbaycanın təqdimatı həqiqətən də yüksək səviyyədə həyata keçirilir. Gördüyünüz bu güşələrdə Azərbaycanın, həmçinin paytaxtımız Bakının ən görməli, ən gəzməli məkanlarının şəkilləri nəinki Azərbaycan dilində, həmçinin rus, ingilis, fransız və digər dillərdə çap olunmuşdur. Müxtəlif bukletlər, şəkilli jurnallar, illüstrasiyalar və s. Qonaqların, xüsusən də turistlərin, həmçinin pressanın, xarici mətbuatın təqdimatına ixtiyarına verilmişdi. Bu jurnallar vasitəsilə, bu pressa vasitəsilə insanlar, turistlər xüsusilə Azərbaycan haqqında ən son və ən dəyərli məlumatları əldə edə bilirlər. Möhtəşəm Crystal Hall'un arxada gördüyünüz divarlarında Azərbaycanın, xüsusən də paytaxt Bakının ən gözəl panoramları yer alır. Bu şəkillərə baxanda həqiqətən də doğma Azərbaycanımızın inkişaf etdiyini görürük. Bu şəkillər vasitəsilə bir daha Avroviziya mahnı müsabiqəsində iştirak edən Azərbaycana təşrif buyuran turistlər Azərbaycanın daha yaxınına, vətənimizi daha yaxınına tanıyırlar. Avroviziya mahnı müsabiqəsinin keçirildiyi möhtəşəm Crystal Hall'da arxada gördüyünüz kimi Azərbaycanın, xüsusən də Bakımız, paytaxtımız Bakının ən gözəl görməli məkanları, panoramları yer alıb. Bu yolla, bu şəkillərin, böyük posterlərin, böyük bannerlərin yer aldığı bu Crystal Hall'da turistlər, Azərbaycana gələn xarici qonaqlar Azərbaycanı, Bakımızı daha da yaxından tanıyırlar. Və təbii ki, bu şəkilləri izlədikcə, gördükcə bir daha insan ürəkdən sevinmək istəyir və günü-gündən Azərbaycanın çiçəklənməsi və gül açması Azərbaycanlı kimi, hər bir vətəndaş kimi mənə də sevindirir. Avroviziya mahnı müsabiqəsinin keçirildiyi Crystal Hall'da hər bir jurnalist üçün, hər bir press əməkdaşı üçün çox gözəl şərait yaradılıb. Hətta xüsusən burada xarici vətəndaşların, xarici turistlərin və mətbuat nümayəndələrinin təqdimatına Azərbaycanın milli adət-ənənələri və milli mətbəxi də təqdim olunub. Bu baxımdan alqışlanan bir xüsusiyyətdir ki, həqiqətən Azərbaycanın qonağı olan, vətənimizə qonaq gələn hər bir vətəndaş birbaşa Azərbaycan mətbəxini və Azərbaycan adət-ənənələrini burada görə bilir. Gördüyünüz bu otaqda isə Malta təmsilçisi Kurt Kalleya'nın intervyusu baş verir və onu da qeyd etməliyəm ki, Kurt Kalleya This is a Night mahnısı ilə bu il ölkəsini təmsil edəcəkdir. Bu müğənni daha çox Londonda məşhurdur, xüsusən də Londonun məşhur klublarında sözün əsl mənasında ifası ilə, şovusu ilə bir çox insanları özünə cəlb etməyi bacarır. İndi biz bir neçə dəqiqədən sonra onunla intervyu alacaq.